YouTube kanalımdan herkese selam. Bugün ben sizlere çok güzel bir maska resepti vereceğim. Hansı ki bu maska bizim yüzümüzü par par edecek, ışıl ışıl edecek, yüz rengimizin tonunu iyileştirecek. Yani yanaklarımız başka ton, dudak çevresi başka ton, alın başka ton olmayacak. Eyni tonda bir maska olacak, yüzümüz olacak. Yüzümüzü 2-3 kat artık ağardacak, rengin tonunu açacak ve lekelerimizi aparacak. Bunun neticesinde de bizim yüzümüz daha parlak, daha cavan, daha canlı görünecek. Maskamızı etmek için sadece herkesin elinde olan iki ingredientten istifadə edeceğim. Qatıq ve un. Burada ben 3 xörək kaşığı, 3 çay kaşığı un götürmüşüm. Siz de öz üzünüzün boyutuna göre götürə bilirsiniz. Yani çok hazırlamağa ihtiyaç yok. Ve burada bizim təxminən götürdüğüm qatığım var. 3 kaşık, 4 kaşık, xörək kaşığı olar. Demek ilk önce az-az qatığımızı unumuzun üzerine tökürük. Maska halına gələnə qədər karıştırıp həll edirik. Elə bir hala salın ki, yəni üzünüzə rahat bir şekilde çəkə biləsiniz. Nə tökülmə olmasın, nə də çox qatı olmasın. Əgər sizin maskanız, hazırladığınız maskanız çox qatı olarsa, biraz un və ya da çox duru olarsa, biraz qatıq əlavə edə bilərsiniz. Maskamı hazırladım, artık maskam hazırdır. Yaxşı bir şekilde kaşık vasitesiyle karıştırırıq ki, unumuzun topaklıqları kalmasın ki, yüzümüze rahat bir şekilde maskanı çəkə bilək. Demek maskamızı təmiz yüzümüze çekirik, yəni yüzümüzü tonikle silirik və təmiz yüzümüze maskamızı çekirik. Çekdikdən sonra 30 dəqiqənin tamamına kadar gözlüyürsünüz. 30 dəqiqənin tamamında artık maskanı yüzünüzden yuyup təmizləyə bilərsiniz. Yuyup təmizlədikdən sonra mütləq bir şəkildə nəmləndirici çəkirsiniz. Daha sonra, demək, maskanı çəkən zaman yüzünüzdə yaranan qıcıqlıqlara görə normaldır. Yəni o qıcıqlıqlar baş verəcək, ona görə qorxmursunuz və maskanı yuduqdan sonra yüzünüzdə yaranmış olan balaca qızartılar, balaca minik nöqtələr, qırmızı-qırmızı nöqtələr, onlara da çox əhəmiyyət vermirsiniz və qızartılara da çox əhəmiyyət vermirsiniz. Onlar nəmləndirici kremi çəkdikdən sonra keçib gedəcək. Demək, üzümüzü par-par edəcək, ləkələrimizi aparacaq, qara nöqtələrimizi aparacaq, qırışıqlıqların qarşısını alacaq, yaranmış olacaq qırışıqlıqları aparacaq. Düzənli şəkildə istifadə etsəz, rənginizin tonunu 2-3 qat, hər dəfəsində 2-3 qat aparacaq. Gözəl bir maskadır, hər birinizə məsləhət görürəm. Ümumiyyətlə, tərkibində ağ rəngdə olan hər bir maska, yəni maska hazırlayan zaman tərkibi ağ olan bütün ingredientlər üzünüzü ağartmağa kömək edəcəkdir. Çox gözəl bir maskadır. Həftədə 2-3 dəfə çox rahat bir şəkildə edə bilərsiniz. Onu da deyim ki, əgər una qarşı və yaxud da qatığa qarşı allergiyanız varsa, ümumiyyətlə etməyin. Əgər qatığa qarşı allergiyanız varsa, unu qatığı su ilə də əvəz edə bilərsiniz. Yəni su və un hazırlayıb edə bilərsiniz. Və yaxud da əgər una qarşı allergiyanız varsa, sadəcə qatıqdan istifadə edə bilərsiniz. Heç birinə allergiyanız yoxdursa, gözəl bir şəkildə həftədə 2-3 bir dəfə edə bilərsiniz. Çox gözəl maskadır, effektli maskadır. Üzümüzə qəşəng çəkdikdən sonra yuyuruq, təmizləyirik, nəmləndirici kremimizi çəkirik və üzümüz par-par ışıl-ışıl olur. Təbii ki, bunların hamısını düzənli şəkildə istifadə etsəz, düzənli şəkildə bu maskaları etsəz, nəticəsini də %100 görəcəyinizə əmin olun. Əgər videoda demədiyim, yadımdan çıxartdığım hər hansı bir söz olarsa, postun altına yaza bilərsiniz. Mən orada cavab yazacağım.
Bugünlük bu qədər. İnşallah ki, sizə məsləhətli, faydalı bir paylaşım olar. Əgər videonu bəyənsəz, like atmağı unutmursunuz. Kanalıma abunə olursunuz. Hələ də abunə olmayanlarınız varsa, siz də olun. Və orada balaca zil butonu var, düyməciyi. Onu aktiv edirsiniz ki, mən yeni-yeni paylaşımlar edən zaman ilk olaraq siz xəbərdar olasınız. Növbəti baxım videomda görüşərik. Hələlik.